Salam dəyərli izləyicilərimiz. Bugün sizə iki otaqlı bir həyət evi çəkib təqdim edirəm. Evimiz tam təmir, kombi sistemi çəkilib. Bax, belə bir qonaq otağından başladıq. Yerləşmə yeri Xırdalan şəhərində Uğur Marketdən sağ tərəfdə. Həyətini də göstərəcəm sizə. Evimizin dəhlizi və burada mətbəx. Burada yataq otağıdır. Hamamla ayaq yolsu, aksesuarları qoyulub, qaz, su, işıq daimi. Çıxan həyətini göstərim. Bu da bizim evimiz. İki otaqlı, tam təmirli həyət evi. Belə bir həyəti, altı zirzəmidir. 5 daş kürsü üzərində tikilib. Qiymət 50 min manat. Kim alsa Allah xeyir versin.